Sosial şəbəkələrin erməni segmentlərində hakimiyyət və xüsusilə də Ermənistanın baş naziri Nikol Paşinyanın hərəkətlərini tənqid edən insanlar tez-tez qəzəbli şərhlərlə üzləşirlər. Sputnik Armenia bu lənətin arxasında kim durur? Real insanlar yoxsa saxta hesablar? başlıqlı yazıda bildirib ki, sosial şəbəkələrdə müharibənin nəticəsindən narazı olan Qarağabğda yaşayan ermənilərə qarşı nifrət dolu çıxışlar edilir. Ermənistanın Ombudsmanı Arman Tatoyan da sosial şəbəkə istifadəçilərinin hücumuna məruz qalıb şiddətə çağıran videonun yayımlanmasına dərhal reaksiya verərək səlahiyyətliləri hərəkətə keçməyə çağırır. Amma baş nazirin mətbuat katibi Maneqriqoryan şişirtmək lazım deyil deyib məsələyə nöqtə qoymağa çalışıb. Siyasi analitik Şahzadə Saroyan sosial şəbəkələri izləsəniz, bir çox media paylaşımlarının altında eyni insanların şərhlərini təhqiramiz və ədəbsiz ifadələrdən istifadə etdiyini görəcəksiniz deyir. Onun sözlərinə görə bu faktlar qan tökülməsinə qədər fəcizəli nəticələrə səbəb ola biləcək acı həqiqətlərdir Müxalifətçi Aydınlanmış Ermənistan partiyasından olan millət vəkili Ani Samsonyan isə nifrət səpən videolar çəkməklə məşğul olan insanlara dəstək verib. Sosial şəbəkələrdə qırmızı xətt yoxdur. İtkin düşən əskirlərin valideynlərinə də hücum edilir. Onlar səlahiyyətlilərdən övladlarını ən qısa zamanda tapmasını tələb edirlər. Bəzi yüksək vəzifəli məmurlar cəmiyyətdə qorxu və nifrət səpən materiallar yerləşdirirlər və hakimiyyətin fəlakətli fenomenini dəstəklədiklərini sübut edirlər. Sadəcə dostlarımla Paşinyanın istifasını ələbiden nümayəndələrə təhqiramiz ifadələr yazmamalarını xahiş etdim. Cavabında kobutluq eşitdim. Sonra təkkirlərlə məni hədləməyə başladılar deyə Samsonyan qeyd edib. Mariada Safaryan adlı istifadəçi Facebook qrupu yaradaraq nifrət şahrlərini ifşa edib və qrup üzvlərindən onlardan şikayət etmələrini istəyib. Artıq düşmənin ifadələrinə dözmək mümkün olmadığını bildirib. Məqalədə bildirilir ki, trollara yerinə yetirilən bütün bu işlərin həcmindən aslı olaraq ayda 30-160 dollar və daha çox pul verir qalmaqallı videolarının ardından Facebook və Telegram kanallarının erməni segmentlərində 30 nəfərlik qrupun birinin işçilərinin müxalifət və Qarabağda yaşayan ermənilər haqqında təhqiramiz şərhlər yaymaqda günahlandırılmasına dair video ortaya çıxdığı məlum olub. Media mütəxəssisi və bloqer Tiqran Köçəryan bildirib ki, parlamentdə və hökumətdə müəyyən insanların rəhbərliyi altında işləyən kiçik troll fabrikləri var. Trollar böyük pərakəndə satış şəbəkələrinə sahib olan aliqarların rəhbərliyi altında fəaliyyət göstərirlər. Belə hesabların ümumi sayı 60-90 min arasında dəyişir, deyə Köçəryan əlavə edib. Golos Ermeni gazetinin vitse speaker Alyon Simonyanın Qarağaqdakı hərbi əməliyyatlar zamanı Moskvada qalmasına dair bir məqalə də yayımlayıb. Simonyanın Rusiya xüsusi xidmət orqanlarına olduğu saxta sənayenin bütün sxemini verdiyi barədə məlumatlar ortaya çıxıb. Nəşirdə həmçinin Ser Sarkisyanın istifasından sonra İrəvan küçələrinə axın edən ermənlər Paşinyan üçün deyil, keçmiş prezidentin istifası üçün etiraz nümayişlərinə çıxıblar başlıqlı yazı sosial şəbəkələrdə istifadəçilərin qəzəbinə səbəb olub. Onlar yazıya görə xeyri təhdidlər yağdır.